Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 4-cü mərtəbəsində ümumi sahəsi 42 kvadrat olan 2 otağa düzəldilmiş tam təmirli mənzilimiz satışa çıxmışdı. Mənzilin daxiləsi tanış edirəm. Bura gördüyünüz kimi mənzilin zalıdır. Geniş zalı var. Yeri laminatdır. Təmiri yaxşı təmirdir və təmir zamanı keyfiyyətli materiallardan istifadə olunub. Çox səliqəli baxılıb. Gördüyünüz kimi. Bura gördüyünüz mənzilin giriş qapısıdır. Girərkən həm dəhliz və həm də burada mətbəx var. Polu isti polla təchiz olunub. Tam etlə bəzədilib. Mətbəxin havalandırması şaxtaya quraşdırılıb. Burası mənzilin yataq otağıdır. Gördüyünüz kimi divara bərk edilmiş belə bir şkaf. Burası mənzilin sanitar qovşağıdır. Gördüyünüz kimi sanitar qovşaq birlikdədir. Hörmətli izləyicilər, bir daha xatırlatma edirəm ki, mənzil Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Ümumi sahəsi 42 kvadratdır, 2 otağa düzəlmədir. Mənzil təmiri zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub və mənzili çox yaxşı vəziyyətdədir. Hal-hazırda yaxşı vəziyyətdə qalıb. Bu mənzillə bağlı ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.